bana sık gel babaşın yanına diye. Ondan sonra şey yedi dedi. Ağız as bir abi koy indi söyüşe. Bizden sonra eski filmlere bakmır. Kanalime ve çevresi hem senin değil ya. Bizi devlette maliyeleştirirler ve biz bu maliyeni, yani biz grant almışız. Ve biz maliyeni bırakırız icmallara. Yani sana bir hissesi çatır, Elçin'e bir hissesi çatır ve mənə bir hissesi çatır. Bu adam senaryo yazıp film çekip ya bakın bu. İkincisi odur ki, yani belə çünki sən o kütləni istəyirsən də götürəsən, yani sən o kütləyə için işləyirsən. Nə prodüseri, nə rejissoru mənə yazmamışdı. Filmin kabir şükür mənə yazmışdı ki, sən kimsən də sən bu filmə tənqid edirsən. Ya bu da f***dalar. Burada heç kəsin şəxsi ləyaqəti təhqir olunmuyor. Sənə bir f***dan şoşqalayaram. Üzgücün ayrı şey seçəcəkdi, amma mövzu dəyişdi, başqa bir rolə qarşıdır. Dərindən götürdüm. Aynen çok çox möhkəm qucaqlama. Sasiskamdı da mənim. Bir abur oldu. Sıxdı, sasiskamdı mənim. Deməli, bugün biz bura nə üçün yığışmışıq? Əsas bu iki qardaşdır bugün tema. Niyə Kənan MM-lə bir balaca problem? Kənan MM və çevrəsi, həmçinin digər. Hər ayrılıq dərd deyil ki, ayrılıqdan ölən olmaz. Kino nümayəndələrinə başlarına gələn problemlərdən başlayın. Əsas. Mən deməzdim ki, məsələ Kənan MM-dir, çünki... Dedim, əziz izləyicilər, yəni burada Film Brighton'ın kinobaz səhifələri arasındakı mülayimlik, yəni kontentin mülayimliyi və sərtliyi necə hiss oldu. Səmət deyir, mən belə deməzdim, ümumiyyə başladı riyakar. Çünki biz nəyə görə bugün yığışmışıq? Biz hər hansısa bir film haqqında, tənqidi də mən deməzdim, yenə də. Yəni mən xoşlamıram bu məsələlərdə biraz çox sərtliyə getmək, bu qlobal bir məsələ deyil. Sadəcə olaraq mən tamaşaçıyam, hansısa bir filmi izləyirəm kinoteatrda və yaxud da YouTube-da, fərqi yoxdur. Öz fikirlərimi orada bir video hazırlayıram və bu videoda fikirlərimi səsləndirirəm və hər dəfə də vurğulayıram ki, bu mənim şəxsi fikirlərimdir, subyektiv fikirlərimdir. Və siz məndən razılaşmayanda bilərsiz. Mənim dediyim həqiqət olmaya da bilər. Yəni, o mən öz emosiyalarımdan, öz dünya görüşümdən və s. o fikirlər deyirəm. Amma filmlərin istehsalçıları, o şəxslər ki, özləri bu filmi hazırlayırlar, prodüser heyəti olsun və yaxud da rejissor olsun, onlar bunu nəsə belə... Həzm eləyə bilmirlər. Həzm eləyə bilmirlər. Və çox ağır qəbul edirlər. Eləyə bilmirlər hətta mən deyərim. Yəni, ya bizim o qədər güclü kütləmiz var ki, ki mən belə düşünmürəm, deyək ki, biz onların bazarını öldürürük. Onlar burada keyfiyyətli film çəkirlər. Biz qara yaxma ilə məşğul o filmlərə. Qara yaxma kampaniyası. Qara yaxma kampaniyası. Və o bizdən sonra heç kəs o filmlərə baxmır. Komediyalar ki var və o insanlar ki var, o komediyaları izləyirlər. Onlar, mən düşünmürəm ki, bizim dediyimizə qulaq alsınlar. Yəni, onsuz da o filmlərin kontingenti gedir ona baxır. Yəni, o baxmır ki, Səməd nə deyir, İmran nə deyir, cavanımızdır nə deyir. Yəni, bunu niyə qlobal problemə çevirmişsiniz? Nəyə görə, tutaq ki, İmran öz fikirlərini səsləndirir və biri də paylaşır, yəni söhüş söylürlər. Söhüş söylürlər nə barədə? Yəni şəxsə olar, şəxsi birbaşa təhqir edirlər. Halbuki nə İmran, kimsə diqqətlə baxsa videolarına, nə Elçin, nə mən, biz heç vaxt film istehsalçıların birbaşa şəxsiyyətinə toxunmamışıq. Biz onların işləri barədə danışmışıq. Demişəm, poxdur da. Yəni, bu iş barədə yəni, deyib. Məhsul ortaya qoyulubsa, məhsul haqqında danışılmalıdır da. Və bunun haqqında, yəni, müsbət rəy də ola bilər, mənfi rəy də ola bilər. Yəni, yəni qaldı ki, bu filmdir də, sən bunu tamaşaçının öhdəsində buraxırsan, sonra da deyirsən ki, sən buna rəy bildirmə. Yaxşı, başa düşdüm, bizim, biz video formatda bunu edirik də, tində, bucaqda, evdə, dostlarının yanında, kafedə insanlar danışır bunu. Bizim yeganə fərqimiz onlardan odur ki, biz fikirlərimizi sosial şəbəkələr vasitəsilə və video formatda... Müəyyən bir kütləyə təqdim edirik öz fikrimizi. Və video formatda təqdim edirik. Yəni bizim fərqimiz bir dənə odur. Davamlı şəkildə ancaq filmlə bağlı edirik deyə, artıq insanlar da bilir ki, bu səhifədə, bu nöqtədə mən film haqqında rəy ala bilərəm, ora baxılır. Amma bəzilərində fikirləşir ki, aha, bunlar özlərini kino tənqidçisi deyiblər, başı çıxmırlar bunların və başı ilə danışmaq. O gün mən, dünən də mən komik biri yazmışdı ki, Sən kimi kino kritika. Yəni, yəni İmran kino kritik deyil. Bəli. Hə, yəni kino kritik deyiləm də, sadəcə belə deyim də, resenziya yazmağı, tək bunu kino tənqidçilə resenziya yazmağına məşğul deyil. Onu adi izləyicilərdə sadəcə biraz anlayış varsa kinodan, sən rahat resenziya yaza bilərsən. Bir dənə resenziya yazsan, resenziyalar da fərqli olur. Yəni o da ki, insanın belə deyim, savadından asılıdır. Və mən bunu belə formatda təqdim edirəmsə, biri qadır ki, sən kino tənqidçisən. Bunlar bilsədik kino tənqidçilər nə ilə məşğul olur.
Həqiqətən hər şey çox dəyişərdi. Hə, çünki tənqidçilər demişkən, yeni çəkilən filmlər, yəni son 5-6 ildə ki, yeni filmlərin çəkilməyə başladı. Əsas problemlərdən biri odur ki, kino tənqid sahəsində təhsil alanlar, bitirənlər, kino tənqidçilər, professional kino tənqidçiləri, onlar tənqid eləmirlər. Yəni mən əslində qınamıram onları, nəyə görə? Bir tərəfdən qınıram, bir tərəfdən qınamıram. Qınamıram ona görə ki, zaten düşlərdimiş burada bir şey yoxdur ki, bu professional şəkildə bunu təhsil almış insan gəlib onu tənqid eləsin. Və əminəm ki, bu filmin istehsalçıları da onları dəvət eləmir. Çünki dəvət eləsələr və onlar buna resenziya yazası olsa, şəpləyəcəklər. İnanıram ki, yıxıb sürəyəcəklər. Yəni orada da artıq hamı Azərbaycanda balaca yerdə hamı bir-birini tanıyır. Bakı boyda şəhər yaxşı deyil də üz vurmur, biri kiminsə haqqında nəsə demir. Bizim dost qardaş. İndi mən nisbətən kino sahəsində işləyən insanlar, bir neçə filmdə işləmişəm deyə şəxsi tanışlıqları var məndə. Amma işlədiyim adamlar belə çalışan belə bir insanlarla işləyim ki, onlar adekvat adamlar olsun və sabah mən onun filmi haqqında nəsə fikrimi deyəndə o bunu qəbul eləyə bilsin, həzm eləyən adam olsun. Amma görürsən ki, başqaları birincisi çəkinir fikrin deməyə. Çünki onlar fikirləşirlər ki, deyərəm birdən sonra işim düşər. Ya aktyorlar var ki, mənim İmranın tənqid elədiyi filmlər haqqında aktyorlar, operatorlar, icraçı prodüserlər və s. kino sahəsində işləyən insanlar mənim tənqid elədiyim, belə deyim də, tənqid deməyim, fikirlərimi səsləndirdiyim və bəzən bəyənmədiyim filmlər haqqında mənə şəxsilə yazırlar ki, çox sağ ol ki, sən nəhayət bunu dedin, kimsə bunu dedi. Amma biz üzdə deyə bilmirik də, yəni üzdə deyə bilmirlər nəyə görə, çünki işləri bir-birindən keçir, yenə də kimsə film çəkəndə bu... Bu, maliyyə dayanır da bunun kökü. Bir də ki, səmimiyyət yoxdur da. Gəlirlər qala gecələrə. Səmimiyyət yoxdur, düzdür. Gəlirlər qala gecələrə. Deyir ki, uğurlar. Heç filmə baxmayın. Mən baxıram şeylərə, müsahibələrə. Deyir, baxdım, yox, deyir, uğurlu filmdən qabaq, filmdən qabaq. Filmdən qabaq deyir, yaxşı filmdir. Sən baxmamısan axı filmə. Deyir, dostumuz, qardaşımız çəkib bu filmi. Əminəm ki, yaxşı filmdir. Bu səmimiyyətsizlikdir də, belə deyir, bu kino sahədə. Ona görə də bir-birinə can bırat deyirlər. Yəni, nəticədə öz işlərini düzgün qiymətləndirə bilmirlər və elə bilirlər öz aləmindəki hər qədən uğurlu biri çıxarırlar. Yəni, bizdə bir filmin yaxşı bir film olması üçün, əgər sən filmə baxmamışsan səhərə, onun filmi ərsəyə gətirən sənin bratın, qardaşın, yəni qardaş brat dediyin. Çünki əksəriyyətində hətta belə deyil, üzdə cüzdə danışırlar, amma arxada deyil. Başqa söhbət gedir. Onu özləri də yaxşı bilirlər. Belə şeylər də var. Yəni bu kifayət edir ki, sən onu tanıyasan, demək ki, o əla filmə səhər gətirəcək. Ən azından filmə bax, bitir. İndi ondan sonra əgər, belə deyim də, o qədər, belə deyim, üzdü olsan ki, film pis olduğu halda indi onu tərifləyəsən, qalıb tərifləyəcəksən. Mən demirəm, kimsə filmi tərifləyirsə, o ona layiq olmadığı halda tərifləyir. Belələri də var. Bəziləri bəyənir, həqiqətən tərifləyir. Bəziləri bilir ki, o film deyil. Yəni də deyir ki, yaxşı filmidir, əlaydı, super. İzləyicilərdə də problem var, odur ki, kino anlayışı yoxdur. Onu yazmışdım keçən dəfə. Qiymətləndirə bilmirlər, düzgün qiymətləndirə bilmirlər. Bilmirlər, yaxşı film nədir, pis film nədir. Əgər insanı film çəkdisə, insan ağladısa, güldüsə, o demək deyir ki, film yaxşı. Sənin zövqündə yaxşı bir film ola bilər. Amma kino yəni, anlayışı varsa insanda, bir az olsa kino anlayışı, o biləcək ki, yəni, bu yaxşı film deyil. Bir az başa çıxırsa kinodan. Görür ki, yəni, bu kinoya aidiyyəti olmayan bir şeydir. Yəni, bunun başa düşmək çətin deyil. Götürsən bunu adi bir izləyici otur, hansı ki, oturub orada qaqaq super filmdir, nə? Yəni, buna nə başa salasan? Bu deyəcək ki, sən şeydir, sən paxılsan. Mənə ən çox gələn indiyə kimi söyüş söyənlər, nə bilim, pis film deyil, özü bəyənib deyə möhtəşəm deyən adamların fikirləri mənəcə bəlkə çox sərt səslənirlər. Mənəcə çox cahil fikirlərdir, yəni cahil səslənirlər. Yetişməyən bir izləyicidir. Ola bilər kino təhsil almamışıq, onsuz da Azərbaycanda kino təhsil olmaqsa alan yoxdur. İncəsənət universiteti onsuz da o təhsili düzəməlli vermir, yəni özünü də oxuyub alınırsan. Oxumamışam, bilmirəm, deyə bilmərəm. Profesional, misal üçün, kino tənqidçi deyə Azərbaycanda. Ayaz Salayev, mən inanmıram ki, Ağtürk filmini tənqid eləməyi, təhlil eləməyi özünə yaraşdırsın. Sən Ağtürkə niyə ilişmisən? Mənim Ağtürk icmalım yayınlanandan sonra sırf Ağtürk yox. Bəxt üzüyü, ondan bir əvvəl paylaşdığım Bəxt üzüyü 2 filmin icmalını repost edib yazmış ki, çox həvəskardır, elədir, belədir. Düzdür, həvəskardır da, niyə danırsan? Onların o tələb belə deyib professional təhlili də, yəni onlar o işi ortaya qoymuyor. Yəni bir daha deyirəm, Ayaz Salayev kimi professional bir tənqidçi sizin ortaya qoyduğunuz işləri təhlil eləməyi, tənqid eləməyi, incələməyi özünə yaraşdırmaz. Yəni buna xüsusi diqqət eləməyin. İzləyəcə də bunu çatdırmaq. Misal üçün götürək adi professional bir kino tənqid resenziyasında. Sən bunu video kimi təqdim eləsən, kino blog kimi təqdim eləsən, izləyici başa düşməyəcək axı, adi bir izləyici. Yəni, biz o terminləri istifadə eləsə, izləyici başa düşməyəcək axı. Bizdə
kino bloguna, kino tənqidi ayrı bilməyən bir kütlə yaranıb. Hansı ki elə bilir ki, əgər sən kino blog aparırsansa və hansı bir filmi təhlil edirsən, sən bu kino kino tənqidçidir. Elə bir şey yoxdur. Kino tənqidçi deyilən bir şey tam başqa şeylə məşğul olur var. Yəni onlar ümumiyyətlə ayrı bir şeydir. Onlar professional bir dünyadır. Professional kinodur. Biz elədiyimiz kino blogdur. Bizdə sadəcə kino blog anlayışı deyilən bir şey yoxdur. Həm də ki bizim rejissorlar alışmayıblar belə şeyə. Kimsə mənə ələ salır və belə şey var. Əksər yeni dallada filmlər çəkən rejissorlar. Yəni əksər. Onu vurğulamaq lazımdır. Çünki mən əminəm ki Azərbaycanda var o rejissorlar. Əminəm deyən yerdə ki yəni mən bu adamları tanıyıram deyə deyirəm. Müəyyən hissəsini tanıyıram. Bunların içində gənc rejissorlar var. Və onlar normal qəbul edirlər tənqidi. Məsəl üçün, mən 3-cü filmdir ki, Emil Quliyevlə işləyirəm. Ona görə işləyirəm ki, mən sabah onun işlədiyi filminə desəm ki, zibildir. Emil mənə deməyəcək ki, Səməd, sən niyə orada zibildirdin? Sən məndən bir yerdə işləyirdin. Amma inci-inci. Şu gözüm birdən aydın, mən Emil ilə danışdım. Fəlakət filmindən sonra mənlə incimək dediməz deyim, yəni bir münasibətim yoxdur. Emil Quliyevi bir bazı batmışdı söhbət. Ola bilər. Amma özü xüsusi olaraq mən orada bir söz işlətmişdim. Emil Quliyev bu işlə qoşuldu. Sənətə yox, kommersiyaya önəm verən rejissorlar sırasında belə bir şey demişdi. O cümləyə görə mən hissələmişəm ki, o cümlə Emil Quliyevə batıb. Bir də bu Emil Quliyev demişəm mən bir məsələyə və İmranın bayaq dediyi terminologiya məsələsinə mən son olaraq ikinci pərdə filmini icma eləmişdim və bu kütləvi olaraq burada pərdə filminə sitayiş edən bütpərəslərə deyil burada sözüm. Yəni bəzi orada mənə şərhlər gəlmişdi ki, sən dediklərində obyektivlik var, sadəcə sən nəyə görə pis deyil demsən filmə, ssenarisin nəyə görə zəifdir, onu tam açmamısan. Bunu yəni demək istəyirəm ki, mən orada çıxıb dedim ki, misal üçün pərdə filminin birinci aktının sonunda o fransızların aksiyon deklanşör dediyi tətikləyici hadisə yoxdur, filmin akt qurğusu zəifdir, hadisələrin sonra filmin sonu 2 dənə açmaz qoyur rejissor. Bir dənəsi bu bəzi rejissorlar stilistik olaraq mən bir dənə açmaz verirəm. İzləyici öz ətrafındadır. Emil Quliyev 2 dənə danışmayacaq deyəsən. Sual işarə. 2 dənə sual verir. Yəni belə məsələlər var ki, mən o filmin ssenarisini zəif demişəm, amma mən ümumi olaraq filmə heç vaxt pis deməmişəm. Mən deyirəm ikinci pərdə filmi pis film deyil. İkinci pərdə filmi pis filmdir. Amma möhtəşəm filmdə deyil. Möhtəşəmdir. Mən hətta birinci pərdə filmini daha çox bəyənirəm. Ssenari baxımından ikinci filmə. Yəni bu məsələ, yəni mən orada çıxıb aktlar arası qurğudan, nə bilim, obrazın başına gələn hadisələrin nəticəsində onun dəyişimi filan, o bu terminlərdən danışsam, yəni İmranın dediyi oturan adam mən bu verə də qoqo bu nədir o? Yəni o söhbətlər olacaqdı, onsuz kimsə yazacaq orada, bir nəfər tapılacaq. Yazan olan yazacaq. Yəni ilişəcək o nöqtə. O adamdır. İkincisi adam deyil demirəm istəmirəm. Adamlar ikincisi belə çıxır ki, sən deyirsən, o başa düşmür. Mən burada tamaşaçı tərəfindən belə deyə də bir növ çıxış debat formasına gətirirəm. Qırmızı xaç komitəsi. DVC. İkincisi odur ki, yəni belə çıxır ki, sən o kütləni istəyirsən də götürəsən. Yəni sən o kütlə üçün işləyirsən. Yəni bəyənmədiyin o kütlə üçün işləyirsən. Formalaşdırmaq. Başa düşdüyün dildə danışmaq istəyirsən. Onları formalaşdırmaq üçün bir pis yaxşı göz açılsın da bu adamın başı. Telefonla şərh yazan adam gəlir kino teatrı, yoxsa gözləyir ki, YouTube-da çıxsın. YouTube-da çıxsın. Amma gələnlər də var da. Amma misal üçün bir söz deyim sənə. Qabaq yazırdılar, burası bilətanın belə-belə. Mən qabaq onları qınayırdım ki, bunu yazan düzgün eləmir. Amma indi mən razıyam ki, elə də lazımdır. Çünki tərbiyə əsəriyyət üçün belə lazımdır ki. Bura belə eləyən belədir. Yox, bilsin, tərbiyə səviyyəsi sıfırda olan adam üçün elə lazım deyil. Amma tərbiyə səviyyəsi mənfidə olan adama bura zibil atanın belə-belə lazım demək o söz. Amma bu çox işləyə bir variantdır o zibil atma mövzusunda. Söz söyməyin, şəxsi təhqir eləməyin nə adı var? İndi kimsə bəlkə də o söz yazanlardan, təhqir eləyənlərdən öz aləmində güya ki, xiyar, pomidor, badımzan şəkli qoyub da yəni söz soxan Kənan əmim nəzərdə tutur burada yəni. Bəli, Kənan əmim. Onların arasında intriq olub deyə bir rəhli çəkə bilmirəm. mən elə o mövzuda mən elə təmizəm, bakirəm bir növ onun üçün. Gəldəmir. Hələ sənə təşkil edəmir. Hələ bu insanın tərbiyəsini göstərir. Ümumiyyətlə, incəsənətdən nə qədər kənar olduğunu göstərir. Çünki incəsənət və mədəniyyət universiteti, məncə onları rejissorlar, ümumiyyətlə kino sahəsində olan insanlar mədəniyyəti öyrətməlidir. Amma bu insanlar İnci mədəniyyətdən təhsilinə başlayır. Bu insanlar mədəniyyətdən uzaqdır. Gör nə qədər tənqidə həssas belə həssas yanaşmaları var da. Kim yazmışdı mənə? Adını çəkəcəm. Samir Qulamov. Dedi ki, mənim səndən zarafatım var ki, sən mənə ələ salırsan. Yol köpəlik, mən sən mən
Pritchumtu zarafat, sən bir şey var ya, public person, yəni İctimai adamsan da, sən kino, kinoya girişmisən də, yəni sən rejissor gelirsən, fərqi yoxdur, teatr, sən kino, kinoya gir, kinoteatrda sənin adında, sənin rejissor olduğun bir film varsa, deməli sənin Sənə bir növbəyə qaba dildi ki, vitrindəsən də, artıq sənə şərh gəlməlidir. Biz adətən çalışırıq ki, nəsə danışanda şəxslərin adını seçək. İndi mən maksimum çalışıram ki, Kənan MM-in adını seçməyim. Nəyə görə? Çünki belə bir şey yaranır ki, elə, sanki mənim adamdan prinsipim var. Mənim belə bir prinsipim yoxdur. Mən narahatlıq keçirmirəm bundan dolayı. Bəzilər deyir ki, yəni, beyni qızar sənə nəsə eləyər falan. Yəni, mən O insanları da demək istəyirəm, nədən mən qorxmalıyam, nədən İmran və yaxud da Elçin, biz nədən qorxmalıyam? O insanların yəni, özündə qorxu var. Yəni, biz dağın başında mı yaşayırıq? Mən, ya dostlarım kimisə təhqir eləmirlər, kimisə şəxsiyyətinə toxunmurlar. Sırf adamın ortaya və insanların öhdəsinə buraxdığı iş barədə fikir bildirir. Biz niyə qorxmalıyıq? Biz qanunvericilik baxımından hər hansısa bir qanunu pozmamışıq. Biz... Azad fikir ifadə etmək haqqımızdan istifadə eləmişik, filmlər baxımından biz bu fikirlərimizi demişik və burada heç kəsin şəxsi ləyaqəti təhqir olunmuyub. Yəni, bəziləri yazır ki, İmranda təsiz olur o şəxslər, o şəxslər ki, sən təhqir eləmişsən. O insanlar bir neçə dəfə tövsiyə edirəm ki, videolara baxsınlar və diqqət eləsinlər ki, İmran konkret nəyə zibildir və yaxud da nəyi orada aşağılayır. Orada şəxs təhqir olunmur, orada işdən söhbət gedir. Bir də o sözümü dəyişim, aşağılayır yox. Layiq olduğu yerə qoyur. O film onsuz aşağıdır, yəni İmran o xüsusi olaraq aşağılamır. O film onsuz aşağıdır, İmran da onun layiq olduğu yerə qoyur. Yəni bu Kənan MM kontekstində, mövzusunda sadəcə mənə şəxsən xoş olmayan mövzu nədir? Kənanın bu günlərdə müsahibəsində deyir ki, deyir yandırmaq lazımdır. Bəzi gənclərin 50% yandırmaq lazımdır. Yəni deyir ki, belə başa düşürəm ki, transseksuallardan söhbət gedir də, yəni cinsi azlıqlar mövzusunda. Bir yerdə ümumi gənclikdən başladı və daha sonra o cinsi azlıqlar. Mənim günahım nədir ki, hansısa cinsi azlıq mənim evimə qonaq olmalıdır internet vasitəsilə. Arzularımın kişisi. Qoşasın, bağırsın. Ağ pandam. Ağatlı şahsatcəm mənim. Sizdəmə özünə nə oldu? Çox sağ ol, yemiş kimi varam, elə bil ki, yemiş. Mənə burada ən çox, yəni mən şəxsən o mövzuya nəyəcə münasibət bildirirəm. Mən belə baxanda, mən də qarşıyam. Yəni belə deyim də gənclərin həyatının bu qədər meydanda olmasın. Zasareniya deyirlər də, Rusların zibillənməsindən, yəni boş-boş kontentlə doldurması. Mən razıyam o barədə Kənandan. Yəni, necə deyirlər, adamın üstündə Allah var. Mən kimisi yandırmaq tərəfdarı deyiləm, o mövzuda yox. Amma mən razıyam ki, lazımsız kontent, faydasız kontent paylaşan insanların çoxlu izləyicisi olması mövzusunda razıyam. Sadəcə, Kənan bunu deyəndə mən baxıram və bir anlıq fikir və düşünürəm ki, adamın dediyində haradasa həqiqət var. Yenə deyirəm, o yandırmaq mövzusunu çıxsa. Haradasa həqiqət var, amma Sonra fikirləşirəm ki, bəs de sən öl filmində Kənanın qoyduğu orada obraz, rejissoru olduğu filmdə bu obraz, yəni bunu Kənan çəkməmişdir. İctimaiyyəti təqdim edir. Yəni Kənan bunu, Kənan orada deyir ki, internet vasitəsində niyə mənim evimə girməlidir, yəni mənim evladlarım bunu görməlidir. Yəni mən də gələcəyim üçün yeri gələndə bu barədə narahatım. Mən istəmirəm ki, mənim gələcəkdə evladlarım bu tip mühitdə bunları görər böyüsün. Amma Kənanın özünün rejissoru olduğu filmdə bu belə bir obraz var. Və bu obraz açıq aydın sözlərlə onun homoseksual olduğunu bildirilir də, açıq aydın bu sözlərlə bildirilir. Bu da adam özünün rejissoru olduğu filmdədir bu. Yəni bu filmin rejissoru olan adam, insan özü bu filmi seçib, necə olur ki, bu fikri deyir? Nəyə görə biz bir cinsi azlığın yarım milyon izləyicisi var? Ortaya sual çıxır. O yarım milyon kimdir? Nəyi görmək istəyirlər? Nəyin peşindədirlər? Nəyi mərak edirlər? Yəni, niyə görmək istəyirlər? Gözəl, gözəl, hə, gözəl. Keçək indi esas məsələ, sən çıx çölə. Abi, nə olur, niyə tələsirsən? Görsən ki, burada mənim 21 il qorduğum, saxladığım oğlanlığımı söhbət gedir. Təzə depresiyadan çıxıram. Belə çıx ki, adam bir iş görür, sonra öz işini danır dediyi sözlərlə. Odur, yəni... Ya da işi özünü əks etdirmir. Bu düzgün deyil də, yəni... Düz, orada da baxırsan şəhərlərə çoxu yazır ki, düzdür, düzdür. Bəli, mən razıyam. Kənan dediyin sözün müəyyən hissəsi düzdür.
Mənim istəsi düzdür, amma axı bu insan başqa iş görür ictimaiyyətə. Yəni belə çıxır ki, yaxşı bizim gənclərin günahı nədir ki, o tip filmi sən çəkmişdin və gedib insanlar ona baxırdı. Onların günahı nə idi? Əslində belə bir şey də vardı. Onlar çəkməyədim, yox belə pornoqrafiya çəksələr azaddılar. Bir şey, bir şey. Amma var. Səmimiyyət olduğu yerdə də. Sadə səmimiyyət. Bir də ki, necə bunu təqdim edirlər? Kimə təqdim edirlər? Və bu bir növ yoxu bir yaşarlıqdır da onlar tərəfindən. Yəni Rüstəm deyir, litsimer. Yəni sən bir şeyi tənqid edirsənsə, nəinki Kənan Mahmudov, digərləri. Ümumiyyətlə bizdə kino sahədə bloqerlərin içində olan insanlar bu gün kimisə tənqid edirlər. Səhərsi gün baxırsan ki, həmin o tənqid eləyən insanların içində nəsə bir iş gəlir. Onlarla bir iş birliyi qurublar. Bəli. Və həmin o insanlarla bir yerdə digərlərini tənqid edirlər. Yəni bu bizə səmimiyyət lazımdır da. Ya səmimiyyət çatışmayanda yenidir. Mən şey gəlir səmimiyyətə dirənir. Burada pul məsələsi də var. Və bir çoxları maddiyyat, hər şey gəlir maddiyyatə, iqtisadiyyata dirənir. Ayəsə olar pul. Yəni pula nə qədər acdılar ki, yəni belə mən ümumiyyətlə mən onun tərəfdarıyam ki, tək mənim bəlkə də elə olmalıdır ki, nəyisə tənqid edərsən pul qazanmamalısan bundan. Sən kimsə tənqid edirsənsə, sən onun üzərindən pul qazanmamalısan. Və yaxud da ki, fikirləri çatdıran. Məndə bir izləyici yazıb ki, deməli sən siz nəyə görə yəni ikinci pərdə filmini backstage-inə yazıb. Yazıb ki, nəyə görə belə filmlər çəkirsiniz, əxlaqsızlığı təbliğ edirsiniz və s. və s. Nəyə görə bizim milli qəhrəmanlar, şəhidlər haqqında film çəkmirsiniz? Mən bir neçə rakursdan belə deyim, çalışdım ki, adıma cavab verim. Və o təşrif elədi ki, mən maliyyə məsələsinə də toxundum, o təşrif elədi ki, evlərin satsınlar, film çəksinlər, bizə belə rejissoru olub. Mən də yəni izah eləməyə çalışdım ki, adama, yəni orçuz, biz kimisə məcbur eləyə bilmərik ki, sən evi sat, film çək. Nəsə, yekunda adama təklif edədim ki, əgər çox istəyirsə öz evini satsın, əlində olan o qazanacağı satışdan maliyyəni gətirsin, yönləndirək hansısa bir rejissoru, ona bir Qarabağ haqqı. Hə, vətənpərvərlik mövzusunda film çəksinlər. Adam ondan sonra bir şey yazmadı. İndi bunu nəyə gətirəm? Bu son nəfəsə də filmi çəkilib. Prodüseri kimidir? Nurəddin Aslan. Həm prodüseri, həm də demək olar ki, sen hər şey. Yəni, bizim bildiyimizə görə bu adam çox əziyyətlərlə filmi ərsəyə gətirib. Film şıkarlı, super bir film deyil. Amma filmdir də, ən azından yəni, bu mövzuda, Qarabağ mövzusunda bir filmdir. Özünə görə yaxşı tərəflər də var, yəni, o mövzuda iş çəkməyə niyyət eləmək, o mövzuda bir iş ortaya qoymaq özü bir riskdir, böyük riskdir. Riskdir və mədəni cəsarət göstəricisidir o. Gedin, baxın filmə. Niyə baxmırsınız? Gedin, baxın, film kassa gəlir, gətirsin, adam pul toplasın və və əmin olun, pul toplasa o pulu yenə o janrda bir filmə yatıracaq o. Yəni, iki mal çəkməyəcək adam gedib, desən o çəkməyəcək, o adam yenə vətənpərvərlik mövzusunda bir film çəkəcək. Çox güman ki. İki mal nə idi? Harada qalmışdıq? Kənan şeydi. Yox, Kənan nə idi? Bizi dövlətdə maliyyələşdirirlər və biz bu maliyyəni, yəni biz qrant almışıq və biz maliyyəni buraxırıq icmallara. Yəni sənə bir hissəsi çatır, Elçinə bir hissəsi çatır və mənə bir hissəsi çatır. Mənə çox çatdığına görə mən bunu daha çox sərt edirəm, çünki mənə qrant ayrılıb. Deyirəm bunu təbii ki izləyicilər. Dozaya görə bilin ki pul kimdə çoxdur. Ha. Dövlət büdcəsi bizə maliyyə ayırdı. Yox, bizə heç kəs pul ayırmır. Yəni belə düşünürlər ki, elə düşünürlər ki bizə dövlət pul ayırır. Və hətta biri də komment yazmışdı ki ay gör kimi həqiqətən yəni kimə yazmışdı? Yəni mənə idi, sənə idi ki. Ciddi-ciddi yazmışdı. Ha, ciddi-ciddi yazmışdı ki, gör nəyə pul ayırırlar. İmranın Azərbaycan dili ilə olan münasibəti yəni bu qədərdir. Hə, mənim Azərbaycan dilimlə problemim var. Çünki mən Azərbaycan dilim mənim ikinci dilimdir. Birinci dilim rus dilidir. 12 yaşından Azərbaycan dilini öyrənmişəm. Görün kim danışır bizim filmlər haqqında. Bəli. Sən deyir Azərbaycan dilinə hörmət eləmirsən. Nafilə sözündən istifadə edirsən. Qarşında da yəni çox ərgəncə, nafilə yazıb durum ortası, yox bir hamilə. Bu adam senar yazıb film çəkib, yəni baxın bu. Zav, çox mövzu o deyil, mövzu, mən bir şey də demək istəyirəm. Əgər Elsinin hər hansısa bir film haqqında fikirlərin bəyənməsəz, şərhin bəyənməsəz, İmranın fikirlərin bəyənməsəz, adamların Facebook səhifələri var, YouTube kommentari yaza bilərsiniz, şərh bölməsi var, Facebook öz şəxsi profilləri var və səhifələri var. Inboxa yazın, onlar oxuyurlar. Şərhə yazın, onlar oxuyurlar. Saplayın geçsin. Yəni, yazın, onlar oxuyurlar. Bəzən olur ki, mənə gəlib deyirlər ki, yəni olmuşdu bu yaxınlarda belə hadisə. Sən o uşağa adını de. Sən uşağa başa sal. Gəlin bunlara deyim ki, mən balam, bax. Və biz bir qruplaşma deyilik. Sənin mətnində də yazılmamışdı axı. Bu nə deməkdir? Get ona başa sal. Niyə? Sosial şəbəkə var, adamın profili var. Yaz orada ki, sənin plan fikrindən razı deyiləm.
Yani özünüzü bunu eskiliyip bilirsiniz. Ya senden ya da başka bir jurnalistler vasıtasıyla dolaylı yolla. Yani özünüzü birbaşa menden kontakta keçmeye eksiklik hesab edirsiniz belki de bu yollara. Hatta menden iki defa yani. Bir tane jurnalist ve farklı yasan kanallarıydı veya yaxud da ki saytlarıydı. Nesel bir o vaxtı tercihde başlayanda. Müsahibədə intervyu üçün bir şey almaq istəyirdi və mən onda dedim ki, mən heç bir televiziya kanalına, hətta belə şey olsa, nədir ona da, bu yaltaq saytlar var ya bəziləri, o kanal mənim də onları tənqid edir, jurnalistlər. Ya onlara heç birinə bu haqda, layihə haqqında müsahibə və məlumat verməyəcəm. Çünki mən onlardan qaçıram, mən onları da tənqid edirəm, mən televiziyaya da qarşıyam, ümumiyyətlə bütün televiziyaya qarşıyam. Şey, hər şeydə günahkar əslində qaçılmalıdır. Əsas söhbət bu filmlərin icmalarından sonra tənqid edənlər kim olur da? Yəni, kino, həmin o kinoda çalışan, həmin o filmdə çalışan insanlar. Yaxın dairə falan. Yaxın dairə, Can Brat, nə bilim o şey, nə bilim orada. Tıdırıq mıdırıq. Hələ bir şey deyim, yadımda deyil hansı film idi. Nə prodüseri, nə rejissoru mənə yazmamışdı. Filmin kabir şükür mənə yazmışdı ki, sən kimsən də sən bu filmə tənqid edirsən. Yol kipal ki, kabir şükür. Yəni, demirəm ya kabir şükür pisiş deyə. Sadəcə filmin rejissoru mənə yazmışdı. Sən yaradıcı heyəti deyilsin, dərdin etsin. Və tutla film var idi, bıraxmışlar. Yəni, 3 saniyə 4 saniyə söhbəti yanından çıxdı. 4 başlı. Hələ 4 başını da az qalıb kabir şükür mənə yazmışdı ki, az qala da. Ki, sənə pisağlayaram, şoşqalayaram. Hədi, əməlli var. İmrana sırf əməlli başdı, təhdidlər dedi. Yəni, belə bir təhdidlər ki... Biz o barədə Səmədlə biraz avantajı yıxməklə gəlir. Yəni, o təhdidlərdən bu adam sabah başına bir hadisə gəlsə, polisə müraciət edə bilər, əlində materiallar var ki, təhdid var. Onun başına bir şey gəlsə, yəni biz iki dənə burada şahid gəyib, birimizin adını versək, yəni ən azı o sizin sorğu məsələlərimiz sizə zibil kimi təsir eləyəcək. Məncə az çox da olsa biz fikrimizi çatdıra bildik. Fikrim kino istehsalı ilə məşğul olan insanlardan da savay izləyicilərdir. Demək istəyirəm ki, siz biraz aktiv olun o baxımdan ki, fikrimizi filmlərə baxdınız, fikrimizi yazın. İmkan daxilində fikirlərinizi video formatda yazın. Çünki video format daha çox izlənilir insanlar. Adekvat film çəkən insanlar maraqlıdırlar ki, tamaşaçının rəyin alsınlar. Çünki tamaşaçının rəyi onların növbəti işlərinin daha keyfiyyətli olmasına xidmət edir. Yəni, söhbət burada yaltaq fikirlərdən getmir. Söhbət həqiqi nə emosional durum yaşayıblar filmə baxanda. Ola bilsin, kiminsə daha yaxşı filmdən başa çıxır, onunla bağlı fikirlərini deyə bilər, tənqid eləyə bilər filmləri. Emosionallıq çox qatmıyıq. Məsəl üçün, İmrana bayaq onu deyirdim. Yəni, bizim rayonda pərdədə Timon başına gələn bir hadisə, başına gələn adam götürür şey yazır ki, pərdə filmi möhtəşəm filmdir. Niyə? Sırf o hadisə öz başına gəlir, özünü orada görürdü. Amma bu işin kinematografiya çərçivəsi var. O da çox psixologiya gərəkdir. Yəni, sonra da o adam mən gəlib pis deyil deyəndə mən... Belə dedi, bizdə çox... O, həmin adamın artıq səviyyəsini göstərir də məncə. İzləyicilərdən də əlavə gərək bu kino sahədə çalışanlar ümumiyyətlə operatorudur, rejissorudur, assistentidir, prodüseridir, rəng korreksiyasına baxanlar. O yaltaqlıq məsələsi, yəni burada yeri yoxdur da. Ümumiyyətlə incəsənət qardaşdır, dostdur, belə şey burada olmamalı. Tanımır. Yəni, mən yəni, hətta əksinə qardaş dostu daha keskin deməlisən ki, o üstündə işləsin. Biz gənc olaraq bunu deyiriksə, sizin 40 nə bilim onda neçə daha çox yaşınız varsa, bunu çoxdan bilməlidir də bunu. Ya mən bir dənə adı yamdan çıxdı ya o rəng korreksiyasına məşğul olan. Baxırsan ki, baxırsan ki, film elə çıxmayıb da poster çıxıb. Fərqi yoxdur necə. Deyir, uğurlar möhtəşəm, ora bura. Uğur arzulayır da, uğur arzulayır. Uğurlardan, uğurlardan. Necə, nə danışır bu? Yoxa bilsəz deyim. Adresini deyərəm sənə. Uğurlardan əlavə şey gəlir. Möhtəşəm, super, hətta desən onun altında da yazmışdı, desən, super, nə bilim, ora bura, YouTube-a çıxandan sonra. Səhəsi gün bir dənə post gəldi ki, televiziya boykot edirəm. Yol ki, pal ki, tokuşda et, dünən sən bunu dedin, Allah, sən necə bunu deyirsən? Hətta kimsə ona zəng edib, elə zəng edib, deyir ki, o necə kino, mənə deyir də, o necə kino tənqidçidir ki, mənim filmimdə anamorf lensi görmür. Ya, mənim nə dəxili var onun ki, sənin, sən orada... Bir də anamorf lensi göstərmirlər, o kadr arxasında qalır. Sort vəzim, o kino tənqidçi ilə şeylərlə... Demək istəyir ki, anamorfdan çəkmişəm, yəni geniş kutlar falan var, təbii edin. Çəkmişsən, pox alınıbdır, yəni onu da nəzərə almaq lazım. Sən bir adamı təhqir elədin? Yox, görsəm onun işini təhqir elədim ki, pox alın. Operator işi biraz orada
laxlayıb, no, o ki anamorf da heç kimi maraqlandırmır. Ancaq ssenaridən, rejissuradan, aktyorluqdan yapışırsan, biraz rəssamın qrimyordan da. A kişi, qurban olaram mən sizə. Bu ssenari zibildirsə, bu aktyor çıxıb orada... Nədər vəziyyətdən? Fahiş içindədirsə, yəni mən orada da rəssamın işindən nə danışayım, qrimyordan nə danışayım? Ha, Fərdanı çox gözəl məkçə edirəm. Ha, nəyəmə lazımdır? Baxın, dodağı biraz buradan yaxşı düşdü. Ya yani belə çox neadekvat həm izləyici tərəfdən, həm prodüserlər, rejissorlar tərəfdən. Ya yani bunlar hamısı onu nəzərə almalıdır. İndi 100% bu videonun altına bir dənə söyləyir. Bizdə o problemi sən necə? Ha, sən nəçisən? Mən bir yazmış deyəsən, incəsənət təhsilin var. Fikri bildirsən. Sən incəsənət universitetində təhsil edir ki, bu məsələni də deyim də, müasir zamanda universitet dəyəri məsələsi artıq öz dəyərini itirir. Yəni universitet belə deyək, bir universitetdə 4 il təhsil alırsan sən, sən birinci il başlayırsan təhsilə, dördüncü kursa sən çatana qədər informasiya o qədər sürətlə yayılır ki, artıq sən universitet çatdırmır onu. Bizim universitetlərin 99%-i ki, 100% çatdırmır. Şəxsi inkişafla məşğul ola bilərsiniz. Vacib deyil ki, siz illa da oxuyasınız universitet ki, nəsə barədə danışasınız. Özünüz də elə oxuya bilərsiniz, öyrənə bilərsiniz və s. Belə, yəni universitet bir dogma deyil. Hökmən universitet diplomun olmalıdır sənin, ya bax, mən bitirmişəm incəsənəti və hə, sən akademik əgər fəaliyyət davam elətdirmək istəyirsənsə, sırf müəllim kimi işləmək istəyirsənsə falan filan, hə, sən vacibdir sənə, bu olmalıdır. Biz bir dənə kino tənqidçinin, professional kino tənqidçinin resensiyasını götürdük. Götürdük tərcümə elədik Azərbaycan dilinə və bunu əlavə elədik Azərbaycan filminin öz yazılığımızı resensiyasının içinə. Yəni o da həmin o film haqqında yazmışdı. Yox, oxşar janrda filmlər idi, amma professional kino tənqidçinin resensiyası. Biz yəni dedik ki, qoy bir eksperiment kimi, hə. Şərh olsun, eksperiment kimi. Və nə oldu nəticədə? Qəqəsən kino tənqidçi bu nədir? Sənin başın çıxmır kinodan. Deməli, bu nə danışır yazırlar? Deməli, insanlarda nə problem var? Şəxsiyyət pərəstlik problemi. Hə, yəni bilirsən nədir? Lap belə o şey Elçin olsun kinoşünas. Lap belə lap professional və sənədi də olsun. Yenə də başa düşməyəcəklər ki, nədir nədir. Kino tənqidçiliyi indi kino şünaslığı da, kino tənqidçiliyini kim keçirsə incəsənətdə. Onlara yəni başa düşmürüm. Onlar tək incəsənətə, incəsənət onları heç nə öyrətməyəcək kino tənqiddən. Mən 100% əminəm, mən oranın proqramını da bilirəm nədir. Onlar daha çox yaxşı olardı ki, internetdə oxusunlar bunu. Yəni onlar bir məsləhət kimi deyə bilərəm. Çünki Azərbaycanda bugün kino tənqidçi yetişməlidir. Və o müstəqil olmalıdır, onun fikirləri müstəqil olmalıdır və səmimi olmalıdır. Məsələ odur ki, İmran dediyinə gəlir, səmimi olmaq lazımdır. Biz məcburuq səmimi olmağa, çünki əgər inkişaf edəmək istəyirsə, kino sahəsində gərək ki, səmimi olaq. Başqa variantı yoxdur. Yəni, biz sata bilmərik, biz məcburuq ki, öz hesabımızı eləyək bunu. Çünki bizə pul təklif olunanda, bizə təklif edirlər ki, sən bu filmi ya təriflə, ya anti-PR eləyərək PR elə. Bunun hər iki halda bizim layihələr öz obyektivliyini itirir. Əsas məqsədini itirir. Ortaya qoyduğumuz xarakter omrazdır. Hələ nə qədər pul təklif olur? Yəni bir dəfə tutaq ki, də deyək ki, mənə 2000 təklif elədilər, ona 3000 təklif elədilər, 5000. Bir dəfə, iki dəfə izləyici artıq görəcək ki, bu nəsə bu ingilis bayrağı kimi elə hər tərəfə bir yana. Nəsə burada nəsə idarə. İnsanlar bunu hiss edir də, bu normaldır. Bir şeydə sönülük varsa, insanlar onu rahat hiss edir. Yəni bizim bu problemimiz də var. Biz bunlardan pul qazanmırıq. Yəni bizim üçümüz də heç birimiz indiyə qədər kino təhlillərindən pul qazanmamışıq. Hətta reklam pulu da verir. Kəşi qazanardıq. Ha, kəşi qazanardıq. Hə, yəni şeydir də. Dövlətin verdiyi pul heç olmaz. Ha, keçid olmalıdır. O grantdır. O grantdır. Ha, kim hansı formatda öz kino bloqunu aparırsa, yenə də kino bloq. Burada əsas sözü kino bloqdur və məsləhət görürəm ki, rejissorlar, prodüserlər Wikipediyada kino bloq deyilən bir şey axtarsınlar. Yəni, kim bunu nətər edirsə, söhüşlə, nə bilim, senzura var, yoxdur, ya, bunlar hamısı format çərçivəsindədir. Səməd edirsən, üçün edirsən, mən edirsən, bunun heç kimə dəxli yoxdur. Əgər şəxsiyyət kimisə şəxsiyyəti təhqir olunubsa, məhkəməyə verə bilərlər, amma hüquqi əsasları yoxdur, ona görə həssas olduqlarını nəzərə də alsaq, biraz da o bəzilərində vardı, o dünənin o tində oturub qaqli tipli insanlar gəlib rejissoraya keçiblər, film çəkirlər, onlarda elə bir şey var ki, qəbul edə bilmirlər də. Yəni sən mən demirsən, elədir, belədir, şoşqalıyaram. Məsələ o deyil. Bir də demək istəyirəm ki, bizdə hər birimizdə fərqlidir. Yəni əgər İmran bir filmə possible deyirsə, rahat, yəni bu onun seçimidir. O formatda deyir. Məsələn, mən o cür bacarmıram. İstəsəm də bacara bilmərəm. O pox deyil, mən eybəcər deyirəm. Səməd mən yaxşı deyil deyir belə. Mən çalışıram ki, alternativ sözlərdən istifadə edim, çünki yəni mənim tipim deyil də o format. O format mənim tipim deyil. İmran onu edir, özü də çox gözəl edir, onda bu səmimi alır. Mən başlasam
İmranı kopyalamağa, İmran kimi filmlərə possibil və s. sözlərindən istifadə edərdim. Mən də səhmi olmayacaq bu. Azərbaycanda kinobloqlar daha da çox olacaq. Nə qədər çox kino haqqında fikirlərin video formatda yayın insanlar olsa, artıq kino istehsalçılarında da bir məsuliyyət yaranır ki, biz keyfiyyətli bir nəfər, iki nəfər deyillər artıq. Bəli, biz keyfiyyətli məlumat təqdim edəməliyik və belə bir istəyi olan, amma nədənsə seçilənlər də qorxmayın, seçinməyin. Yəni, siz doğru düzgün işinizi gördüyünüz müddətcə heç kəs sizə deyə bilməz ki, heç kəs sizə hədə qorxu gələ bilməz. Yəni, həqiqətən kimsə istəyirsə kinolar barədə kömək, dəstək lazım olsa, yəni telefonla belə çəkib videoları yerləşdirin, teqlər qoyun, düzgün teqlər qoyun, yerləşdirin. Yəni, eləyin bunları, seçinməyin. Qoy bu daha da kütləvi forma alsın. Bu yekunda bu mədəniyyət şey olsun da daha çox tənqid mədəniyyəti formalaşsın. Mən ümumiyyətlə istəyərdim ki, yəni bu gün bizdə tək kino sahəsində yox, istənilən sahəsində ən azı yəni biz gənclər fikir bildirmək doğru düzgün tənqid eləyə bilək. Əmin olun biz toplum olaraq və gənclər olaraq biz istənilən sahədə hür, aydın, azad fikrimizi ifadə edib doğru tənqidlər eləyə bilsək, biz ölkə olaraq da, cəmiyyət olaraq da, millət olaraq da çox irəlilərə gedə biləcəyik. Bunlara azad fikir elə yazmışdır. Ha, mən yazmış deyir. Mən biri yazıb ki, işlərə baxandan sonra mən deyirəm ki, həqiqətən o atalar misalı var, Allah dəvəyi bilib qanat vermir, belə adamlara söz azadlığı vermək olmaz. Belə insanlar oturur da və telefonda. Azadlığı yoxdur ya. Sən də yapışmışsan. Ha? Ha? Yazdım, mən görmüşəm. O tezə termindir, onu tezə kəşf eləmişim. Bu şey, trenddə olur, nə bilim, afət, nəsə oxudu, pənc şey, sonra üç dənə lüt qız çıxdı və onlar oturub ona baxır, ikinci dəlir birdən icmalı. Gör, bunun təsəvvürünün beynində nələr var indi? Bəli. Bu nə yazacaq sənə? Yəni, pislik, çılpaq qadından sonra, İmranla məni görəndən sonra ki, yəni... Pornografiyadan sonra sənin videonun altında nə yazacaq? İmran dediyinə, davam olaraq bunu deyim ki, yəni, pornografiyaya baxsınsa, davam edin, elə növbəti pornografiyaya baxın. Pornografiyadan keçib film təhlilinə baxmayın, orada yəni, beyin qarışa bilər. Əlinə telefon verirlər. Telefon verirlər. Ya hə ki sensorunu telefon veriblər. Bu da ki X xını heç bir sayt bilmir də. Yəni o insanlar da oturub məndən götürür. Ondan sonra yazır ki Azəri filmlər. Filmlər birdən çıxır onun qabağına icmal. Bu da şutuz boyuna şey tam nə? Bu kim nə deyir? Allah fikir nə də ala. Tava bunu şəkildir. Nədir? Hə sapla getsin. Ha o fikirdir mən də deyirəm sən. Ha ya belə şeylər. Qısadası biz bitiririk. Bəli. Sonda nə deyirik? Sonda deyirik ki, bizim hər üçümüzün kanalına abunə olun. Məndə YouTube-da kanal Samet Akhayev kanalı gedir. Amma Kinobaz yazsaz Facebook, Instagram, YouTube-da çıxacaq. Məndə hər yerdə Kinopoli axtarın çıxacaq. Kinopoli Film Riot Azerbaijan. Film Riot Azerbaijan. Right. Film Riot. Film Riot Azerbaijan. Tənqidə də açığıq, amma sağlam tənqidə. Amma yəni kimsə mənim işimə pox yazsa, mən onun heç nə yazmayacağam. Bəli, məhsula, bəli, yəni biz dediyimiz kimi, biz şey. Məhsula gələn lap təqrib olsa qədər şey eləmək. Mənə görə lap şəxsiyyəti, pox yazsa deyəcəm, okey. Şəxsiyyəti, yəni məsələyə qatmamaq mühümdür. Aha. Və bir də onu da qeyd edim ki, bizim öz kütləmizdən də kimsə bizim təhlil elədiyimiz ya da icma elədiyimiz bir filmin müəllifini girib söyəndə, yəni o bizim üçün də xoş olmur ki, yəni mən burada filmi ortaya qoyub onu müzakirə edirəm. Altı yenə gedib kimsə təhqir eləyəndə bu bizim özümüzə də xoş gəlmir açığı. Yəni belə məsələlərə də biz təklif edirik ki, ya da xahiş rica edirik ki, yəni şəxsiyyətə təhqir olmasın. Eləməyin, xahiş edirik. Bəli, fikir bildirməkdən də çəkinməyin, çünki siz azad ölkədə qalırsınız. Bu qədər.